Rusiyada miqrasiya qanunları dəyişiləndən sonra bu qanunlar miqrantlara necə təsir göstərdi? Daha ətraflı əməkdaşımızın reportajında. Rusiyanın paytaxtı Moskva şəhərində Rusiya Federasiyasının miqrasiya qanunlarında edilən dəyişikliklərdən sonra ölkədə miqrasiya sahəsində olan inkişaf barədə mətbuat konfransı keçirildi. Bu ilin yanvar ayında Rusiya Federasiyasına işləmək üçün gələn xarici vətəndaşlara yeni qanunlar tətbiq olunur. Yeniliklərə əsasən, sənədlərin qəbulu qaydaları, Rusiyada qalma müddəti dəyişilərək miqrantlara rus dili imtihanının verilməsi müəyyən edildi. Yeni miqrasiya qanunları Rusiyanın paytaxtında və ümumilikdə Rusiyada necə işləyir? Bu qanunlar miqrantlara necə təsir göstərdi? Bu suallara Moskva şəhəri üzrə Rusiyanın miqrasiya xidmətinin rəisi Olga Kirilova, Qonşuluq Beynəlxalq Əlaqələr İnkişaf Fondunun direktoru Yuri Moskovski və Moskva Milli İcmalarının nümayəndələri Rusiya Segodniya mətbuat evində keçirilən konferansda cavab verməyə çalışdılar. Tədbirdə ilk sözü Rusiya Miqrasiya Xidmətinin rəisi Olga Kirilovaya verdilər. Xanım Kirilova qeyd etdi ki, qanunvericilikdə olan yeni dəyişikliklər Rusiya Federasiyasında əmək fəaliyyəti ilə məşğul olmaq üçün həm fiziki, həm də hüquqi şəxslərə patentin verilməsini nəzərdə tutur. Xarici vətəndaşların Rusiyada işlədiyi halda rus dili biliyi gərək olduğu üçün qanuna yenilik olundu. Belə ki, miqrantlar rus dili, Rusiya tarixi və hüququnun əsasları haqqında test imtihanını verməlidir. Digər yenilik isə Rusiyanın Səhiyyə Nazirliyinin təsdiq etdiyi xəstəxanalarda miqrantların müayinədən keçməyi, sağlamlıq araşını və tibbi suğortanı almaqlarından ibarət idi. Konfransda qeyd olundu ki, miqrantların əsas problemi miqrasiya xidmətləri idarələrinin önündə böyük növbələrin olmasıdır. Olga Kirilova öz tərəfindən bu idarələrin 24 saatlıq iş rejiminə keçməsini təklif etdi. Sonra söz Qonşuluq Beynəlxalq Əlaqələr İnkişaf Fondunun direktoru Yuri Moskovskiyə verdilər. Öz çıxışında Moskovski qeyd etdi ki, Moskvada miqrantların imkanları ilə bərabər çoxlu sayda problemləri də vardır. Moskovski jurnalistlərin nəzərinə bir neçə statistik məlumatları təqdim etdi. Belə ki, ötən il Moskva şəhərinə 1 milyon 70 min nəfər işləmək üçün gəlmişdir. Bu ilin yanvar-fevral ayında isə rus dili imtihanı testindən cəmisi 80 min nəfər keçərək bir ay ərzində patent almalıdırlar. Yuri Moskovski vurğuladı ki, bu müddət çox qısadır. O, Miqrasiya Xidməti İdarəsinin patentin alma müddəti və həmçinin Rusiyada 90 günlük qalma müddətinin uzadılacağına ümid bəslədiyini söylədi. Əks təqdirdə miqrantlar, güya qanunsuz olaraq Rusiyanın ərazisində qaldıqları üçün deportasiya edilmə təhlükəsi ilə üzləşəcəklər. Yuri Moskovski qeyd etdi ki, miqrantların Rusiyada çalışmaları Rusiya vətəndaşlarının xeyrinədir. Çünki onların qurduqları şirkətlərdə yerli əhali çalışaraq iş yerləri ilə təmin edilirlər. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.